Bərdədə uğurluqla məşğul olan iki nəfər tutulub. Rayon polisinin istizlərlə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşların avtomobillərini uğurlayan Bərdə və Yevlax rayon sakinləri saxlanılaraq istintaqa cəlb edilib. Oktyabrın 14-də Bərdə rayon sakini Fərahim Əliyev rayon polis şöbəsinə müraciət edərək ona məxsus Vazirin 1011 markalı avtomobilin qaçırılması barədə məlumat verib. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində maşını qaçırmaqda şübhəli bilinən Yevlax rayon sakini əvvəllər məhkumluğu olan Andrey Xəlilov saxlanılaraq şöbəyə gətirilib. Andrey Xəlilovun üzərinə baxış keçirilən zaman onun cibindən çəkisi 5,4 qram narkotik vasitə olan tiryək də aşkar edilərək götürülüb. Dindirilmə zamanı o törətdiyi əməli etiraf edib. Qaçırılmış avtomobil və tiryək maddi zübut kimi götürülüb. Bərdə də işləyirdim, getmək pulum yox idi. Bir kişinin taksi vardı, onlara dedim, gedək Yevlaxda pulunu verin də. Ona dedi, yox, nağdı burada verməlisən. Geri zapraqqa yerim. Mən çevir edim, qabağa gedim, gördüm maşın yanı. Bir dənə xasarlı yasın nədir. Xortladım, çıxmayıydım. Oktyabrın 16-sında da Bərdə şəhərinin ərazisindən şəhər sakini Fuad Mirzəyevə məxsus avtomobil qaçırılıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən Mehdili kənd sakini Bəxtiyar Əliyev kənd ərazisində avtomobillə birgə saxlanılıb. Bəzən maşını saxlanıb getdim, quruqdan o tərəfə gördüm, əlində dəmir gəlir, keçim mənim ona. Mən də cimdən bıçağı çıxartdım, tutdum istədim, yəni buram dedim. Nə vururam, boşladım, qaçan kimi maşını vurdum bıçağı, barmağım sürüşdü, barmağım kəsdi, başım xarab olub, otdum maşına çıxmayıbdı. Hər iki uğurluq faktına görə rayon polis şöbəsində araşdırma aparılır. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəlov, Space, Bərdə.